Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Hamdan kethiran tayyiban mubarakan fihi. Allahumma salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve man istenne bi sunnetihi ila yevmiddin amma ba'd. İnşallah evvel sualları okuyalım. İnşallah sonra dersi başlayalım. Demek sual belədir. Bismillahirrahmanirrahim. Peygamberlerin hürmetine Allah'tan nese dilemek olar mı? Peygamberlerin hürmetine Allah'tan nəsə istəmək olmaz, haramdır. Yəni peyğəmbərlərin xatirinə məsələn yəni dua eləmək ki, ya Rəbbi, yəni ən əfsəl insan peyğəmbərimiz sallallahu əleyhi və səlləm idi Allah'a. Ən hörmətli insan, hətta onun da xatirinə dua eləmək olmaz Allah'a ki, ey Allahım, onun hörmətinə, onun şanına, onun yəni sənin yanında qiymətli olduğuna görə, yəni hörməti yüksək olduğuna görə məni bağışla və ya mənə nəsə ver. Yəni peyğəmbərin haqqına, peyğəmbərin xatirinə Allahdan nəsə istəmək olmaz, haramdır. Nəyə görə deyiblər alimlər olmaz? Ümumiyyətlə yəni bunu edən insan etiqad edir ki, duanın qəbul olunması üçün daha yaxşı variantdır. Yəni biri var sən özün dua eləyəsən, özün aciz qulsan, özün zəifsən, özün zəif məxluqsan, yəni səhlənkarsan, öz xatirinə istə bilmirsən, utanırsan. Yəni peyğəmbərin xatirinə istəməkdə artıq etiqad edirsən ki, bu duanın bu cür növü duanın qəbul olunması üçün daha yaxşı şeydir. Ha, bu da qeybi aləmdir axı. Yəni bu qeybi aləm olduysan hardan bildin? Qeybdir bu. Deməli hardan bildin? Bilməliydin nasla, Quran sünnə ilə. Quran sünnədə yoxdur deyə sən bunu özündən çıxarmısan. Yəni bu variant daha yaxşıdır. Hardan bildin? Kim deyə bilər ki, bir nəfər dəli gətirə bilər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm öləndən sonra sahabələrdən hər hansısa biri və ya tabinlərdən hər hansısa biri Allaha bu cür dua eləyib. Heç kim eləməyib. Heç kim eləməyib. Və bu, yəni incə məqam idi. Yəni bunu bilmək lazımdır. Ona görə bu haramdır, bu bidədir. Hətta bəzi alimlər deyir ki, kiçik şirkdir. Ona görə yəni bu cür dua eləmək haramdır, olmaz. İhlasla.com saytı tərəfindən təqdim olundu.